Recep Tayyip Erdoğan Bakıya gəlir. Amma bu dəfə başnazir kimi yox, Türkiyə prezidenti kimi. Bu onun prezident kimi xarici ölkəyə ilk səfəridir. Erdoğan'ın 6 ay əvvəl başnazir kimi Azərbaycana etdiyi sonuncu səfərindən sonra Gülen cəmatına qarşı təzyiqlər başladı, həbs edilənlər oldu. Siyasi şərhçilər bu baskıların Erdoğan'ın sifariş olduğunu deyir. Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu Erdoğan'ın əvvəlki siyasi kursuna sadiq qalacağını deyir. Bəli, düşünürəm ki, gündəmin bir mövzusu da Erdoğan Gülen hərəkatının mübarizəsinə həsr olunacaq. Çünki elə Erdoğan prezident seçiləndə də qeyd etdi ki, Gülen hərəkatının mübarizəsini davam etdirir. Çünki bu hərəkat Erdoğana müxalifətdən də güclü bir qüvvədir. Və bu hərəkat nəinki Türkiyədə, düşünürəm ki, Türkiyədən kənarda da neytrallaşdırmalar çalışır və ən güclü şəbəkəsi də Azərbaycandadır. Erdoğan başnazir kimi gəldiyində Türkiyə və yerli media yazırdı ki, o prezident İlham Əliyevə siyahı verib və nurçularla bağlı tədbir görülməsini istəyib. Elxan Şahinoğlu Erdoğanın bu dəfə siyahsız gələcəyini deyir. Düşünmürəm ki, Erdoğanın yeni bir siyahısı olsun. Yəqin ki, elə köhnə siyah ətrafında fikir mübadiləsi olacaq. Çünki məktəblər qapadılsa da, dövlət rəsmiləri vəzifələrindən uzaqlaşdırılsa da, hələ də böyük pullar ortada var. Azərbaycanın özündə də ticarət şəbəkələri var, həmin şəbəkənin tikinti şirkətləri var. Yəni bu istiqamətdə də görünür fikir mübadiləsi aparılacaq, amma hər halda Erdoğan məncə razı qalacaq Azərbaycan tərəfindən. Çünki Türkiyənin özündə belə heç gülən məktəbləri qapadılmayıb, amma Azərbaycanda qapadıldı. Millət vəkili politoloq Rasim Müsabəyevin fikrincə də nurçularla bağlı müzakirələr bu dəfəki səfərdə 3-cü dərəcəli olacaq. Postsovet məkanında vəziyyət Rusiyanın davranışı ilə gərginləşir. Bunu müzakirə etmək vacibdir. Tipyal mövqe odur ki, biz Ukraynanın ərazi bütövlüyünü dəstəkləyirik. Ancaq təkrar edirəm, bu dəstəkləməklə yanaşı riskları da ölçüb biçmək lazımdır. Bu məsələlərdə Azərbaycan Türkiyənin mövqeyi özü üçün müəyyənləşdirərək davranmalıdır və o cümlədən Türkiyədə Azərbaycan. Türkiyə prezidentləri 2000-ci ildən bəri Azərbaycana etdikləri səfərlər çərçivəsində müxalifət düşərgəsindən heç kəslə görüşməyiblər. Yerli mətbuata danışan partiya sədrləri İsa Qəmbər və İqbal Ağazadə bu məqama diqqət çəkiblər. Azərbaycan hakimiyyətini qəzəbləndirməmək, müxalif düşərgə ilə görüşməməyin səbəbini Elxan Şahinoğlu belə görür. Çünki bilirlər ki, əsas qüvvə hakimiyyətdədir. Hakimiyyət qərar verir. Türkiyə ilə münasibətlərin inkişafı da onlardan asılıdır. Buna görə yəqin bəlkə də boş vaxt enerji sərf etməmək üçün və həm də ona görə ki, müxalifət liderlərlə görüş Azərbaycan hakimiyyətinə hansısa qıcıq oyada bilər deyə ancaq hökumət rəsmiləri ilə görüşürlər. Siyasi şərhçi Elxan Şahinoğlu vacib məqam kimi iki ölkə arasında viza rejiminin ləğv edilməsini də vurğulayır və bu məsələni jurnalistlərin də gözündən qaçmayacağını əlavə edir. Onun sözlərinə görə əvvəlki görüşlərdə Türkiyə tərəfi buna razılıq versə də İlham Əliyev bəhanələr gətirərək məsələnin həllindən yayınıb.